Mən o qədər axmağam ki, bəli, bu video seriyasını gözləmədiyim dərəcədə çox sevdiniz və mən də davamını gətirirəm təbii ki. Mən o qədər axmağam ki, ardını siz tamamlayın və tamamlayıbsınız. Görüm hələ nə tipdə şeylər yazıbsınız. Böyük ehtimal bu arada bu video bayağı bir qısa olacaq. Buna görə də indidən üzrlərimi istəyirəm. Böyük ehtimal, amma ki, bu həftə 4 dənə video atacağam. Buna görə də bu videoya bir dənə like atmağı və yorumlara videonun axırında deyəcəyim şeyi yazmağı unutmayın və deyirəm və keçirəm. Görüm hələ nə qədər axmaq imişsiniz. Bu arada bu yorumları mən o qədər varlıyam ki, videosunun altından götürmüşəm. Bu arada o video baxmayıbsınız əgər, baxmağı unutmayın. Gedək görə elə yorumlara nə yazıbsınız. Bax bu arada canlı sizin qabağınızda oxuyacağam. Bütün yorumları oxuyacağam da yəni. Eynilə bu videonun yorumlarına yazdığınız. Mən o qədər axmağam ki, günorta yatandan sonra qalxıram deyirəm ki, səhər yeməyi yemirik. Bir dəqiqə. Axmağam ki, günorta yatandan sonra qalxıram deyirəm ki, səhər yeməyi. Beynim yanında Allah bu nə düz bir cümlədir ala. Mən o qədər axmağam ki, Google-a girib Google yazıram. Bu arada mən də bunu eləyirəm. Bu arada səbəbdən söz deyim. Səbəbin isə niyə soruşacaq olarsanız, məsələn mən yuxarıda məsələn tarayıcı var da, düzdür? Məsələn tarayıcını görürsüz, şəkil axtarma versiyası yox. Mən girib Google-a Google yazanda, Google yazdım. Cavab bura girəndə, bura şəkil axtarma versiyası gəlir, görürsüz? Bura gördüyünüz kimi şəkil axtarma versiyası gəlir. Və bu şəkil axtarma versiyası mənə çox işimə yarayır. Buna görə eləyirəm. Nəysə, niyə bu qədər dərinə indik, mənim başım çıxmır. Mən o qədər axmağam ki, yerdə 20 qəpik tapanda götürmürəm. Yerdə 20 qəpik tapanda götürməyəndə nə bilim də, yəni Jason villasında zanda yaşasın da. Mən o qədər axmağam ki, kirli qabları soyuducuya qoymuşdum. Bir şey başa düşmürəm. Soyuducuya qab niyə qoyursan, o mənə çatmır. Sən öldürəm. Şifaniyada da qoysan bu başqa məsələdir. Mən o qədər axmağam ki, telefonu əlimdə tutub telefon axtarıram. Bunu məncə yaşamayan yoxdur. Səbəbdən söz, telefon işığı ilə telefon axtardığım olub. Mən o qədər axmağam ki, insanlara həyalda inanıram. Ay qəbi, ay qəbi. Siz demişik quruz şeylər yazmayın. Amma mən sizə istəmirəm gəlin sözü başa salmalıyam. Bu arada bu videoda bayağı sürətli danışdım. Çox enerjikəm başa düşdün. Hətta kondisioner yandırmalıyam, bişirəm istən. Mən o qədər varlıyam ki, kondisioner yandırıram. Kondisionera bax bir də normalda ağ idi bu uşaqlar bilirsiniz də. Yox, bunun rənginə bax bir də saralıb ya. Mən o qədər axmağam ki, sırf universitet oxuyum deyə hobbilərini əl çəkdim və indi onları edə bilmirəm. Bu arada həqiqətən axmaqlıq bir şeydir. Sən öldürəm. Yaxşı ki, vaxtında universitet oxuyacağam deyə YouTuberlıq xəyalından vaxt keçməmişəm. Universitet oxudum, YouTuber da oldum. Mən o qədər axmağam ki, Fərəcin videosunu görən kimi bəyənmirəm. Görürsüz, hələ bu qədər axmaq olmayın da uşaqlar video görən kimi bəyənmək lazım. Kylian Mbappé, Kylian. Mən o qədər axmağam ki, haramsa qayından da qarnımı itirək, qarnım ağzım. Nə danışırsan ha? Mən o qədər axmağam ki, saatı öyrənmək üçün telefona baxıram, sonra saatın neçə olduğunu unuduram. Mən o qədər unutqanam ki, olmalı idi məncə bu, ancaq məncə bu da olar. Mən o qədər axmağam ki, soyuducunu açıb nə axtardığımı unuduram. Bu şey vaxtı olur, şey vaxt. Bu şeydə olur, çox vaxt. Məsələn, nəsə axtarmaq üçün yuxarı gəlirsən, yuxarı girəndən sonra nə axtardığını yadından çıxır. Mən o qədər axmağam ki, öz etdiyin zarafata özün gülürəm. Uşaqlar, öz elədiyiniz zarafata özünüzün gülməsi sizə narsistikdir. Əgər elədirsə çünki belə bir problemim var. Mən o qədər axmağam ki, mən ölsəm dünyaya tərşlər gələcəm. Regenerasiyanı tapsan, qardaşım, sən bu nə deməkdir mən başa? Regenerasiya başqa şeydir. Regenerasiya deyəsən, qolun qopur, yerindən qol çıxır ha. Deyəsən o regenerasiya idi. Prosta təzədən doğulmaq nə idi, o tam olaraq bilmirəm. Bilən varsa yazsın yorumlara. Mən o qədər axmağam ki, gəlin imtahanın olacağını bilə-bilə oxumuram. Bir də isti yazır. Və isti həqiqətən də sənin problemindir. Məncə problem sadəcə isti deyil, yəni başa düşürsən. Sən oxumaq istəmirsən. Universitetə girə bilməyəcəksən və azadlığa qovuşa bilməyəcəksən dostum sən. Mən o qədər axmağam ki, sənin videonun çıxdıqdan 2 gün sonra izləyirəm. Məsələn, səbəb nədir? Direkt atılan kimi baxan abunələrin ürək zalını sizi öpürəm. Mən o qədər axmağam ki, elə bilirdim ki, pişiklər böyüyəndə pələng olur. Məntiqli bir şeydir bu, arqumentdir bu arada. Həqiqətən də fikirləşmək olur da, sən ola bunu. Pişik böyüyəndə pələng olur. Pişik daha çox şirə daha çox oxşayır, mənim fikrim. Sən bir şey deyim. Qadın şirləri var. Şirlərə qadın deyən ilk insan ola bilərəm də, sən öldürəm yəni. Mən o qədər axmağam ki, imtahana 1 saat qalmış dərs təşərrüyəm. Yeməklə doymadan yalamaqla doyacaqsan, narahat olma. Mən o qədər axmağam ki, anama demişəm ki, yeməyin dadını bəyənmədim. Nə qədər şərəfsiz bir insan olarsan ki, anana yeməyin dadını bəyənmədiyini deyəsən. Mən o qədər axmağam ki, hələ də hər şeyin düzələcəyinə inanıram. Aga be, yak. Düzəlməyəcək heç nə. Əgər sən evdə oturub hesinləməsən. Mən o qədər axmağam ki, yay tətili başlayandan bəri kitab uzatmamışam. Yay tətilində niyə kitab uzatırsan? Bu arada mən də açmırdım, sən öldürəm də yəni. 10-cu 11-ci sinifdə olanda bəlkə kitab uzatdığımı xatırlamıram. Amma yenə də universitetə girdim də yəni. Yay tətilini başa düşə bilərsən. Məncə dincəlməyə haqqınız var da yəni. Mən o qədər axmağam ki, balaca vaxtı böyümək istirdim, indi isə balaca olmaq istəyirəm. Yəni qocalanda da kaş cavan olaram deyərdim. Mən o qədər axmağam ki, müəlliməyə qırmızı ruskamı verirdim. Həmin qırmızı ruskanın səbirlə yağlı 2 yazırdı, hə, ondan sonra sən ləzzət edirdi ya. Mən o qədər axmağam ki, vaxt keçmiş çörək yeyib zəhərləndim. Nədənsə kefdəyəm, həkimə də getmədim. Kefdəsən? Mən də kefdə deyilsən, sən kayıqdasan. Mən o qədər axmağam ki, atamı tanıya bilməmişəm və anamın haqqını tələb eləməmişəm. Cümləni başa düşmədim bu arada. Yəni yaxşı bir şey, pis bir şey tuta bilmədim yəni. Mən o qədər axmağam ki, səni sevdim. Bəsdir ha. Mən o qədər axmağam ki, TikTokdan çıxıb təşkil TikToka girirəm. Bu arada bunu mən də eləmişəm. Çox yaşamışam yəni. Mən o qədər axmağam ki, imtahanda ən çox bildiyim fənni sürüşdürmüşdüm. Sürüşdürmə bu arada sənin səhvin nəsə baxan. Prosta arada bir dalğınlıq var da, başa düşürsən. Ona görə də yəni, keçmək olar. Bu səfər keçməyəm. Bu səfər keçirəm, amma gələcək səfər keçməyəcəm. Mən o qədər axmağam ki, müəlliməyə ana demişdim. Məsələn sən qadın müəllimə ata deyən var. Mən o qədər axmağam ki, sevdiyim oğlana qız ayarlamışdım. Sən ümumiyyətlə sən yaşayış məqsədin nədir? Böyle şeylər ərgənsən, açıq danışdım da səndən. Belə şeylər normal beynində, ağlı beynində olan insan belə şeylər eləmir. Sən onu deyirəm. Yəni nəsə hesablaşdım ya. Mən belə axmağam ki, 3 saat tutan alış-verişə 4 manat verim, üstü qalsın demişdim. Burada axmaqlıq bir şey yoxdur ki, yəqin ki, çayva veribsən də, yəni satıcılara. Mən belə axmağam ki, məni best friend sayan dostumu bütün sirlərini məktəbə yayır. Bu cındırlıq deyə. Bu mən o qədər axmağam ki, bu mən o qədər cındıram ki, olacaq da əslində baxanda bu. Mən o qədər axmağam ki, Fərəcə abunə deyiləm.
Başqa işini demək istəmirəm. Başqa işini demək istəmirəm. Mənə görə axmağam ki, hər bir sevgilim yoxdur. Sevgilin olmaması axmaqla nə dəxlisi var? Sevgili olmağı indiki dövrdə insan bir sənə görə belə lüks, mükəmməl bir şeymiş kimi. Abi sevgili dediyin nədir ki? Sadəcə sən bir sənsən, bir də sənin əks cinsin var da. Yəni sevgili olmaq bu qədər mükəmməl ya da abartılası bir şey deyil. Yəni sırf kiməsə gedib, "Ay baxıram, mənim sevgilim var, sənin yoxdur, bədbaxt." Demək üçün sevgili olursansa zaten olmasan yaxşıdır. Başa düşürsən? Yəni sən ağlını beynini biz. Mən o qədər axmağam ki, shortsdan nadl yeyənləri siz məni acıqdıra bilmərsiniz deyirəm və hərdən belə deməyim acıram. Amma nadl yeyəndə mən də nadl yeyirəm, acmıram ki deyib xoşbəxt oluram. Qaqaşın deyəsən 6 yaş var, yazdığından bir şey başa düşəm mən tam olaraq da. Amma 6 yaşım var və mən izləyirsənsə abunə olmağı tövsiyə edirəm. Mən o qədər axmağam ki, nənə məsələşib tapskalarını cırmışdım. Videonun başlığını axıra dəyişib mən o qədər cındıram ki, qoyacağam. Məsələn deyirəm. Mən o qədər axmağam ki, kimsə qapını döyəndə içəridən kimdir demək əvəzinə evdə yoxam deyə qışqırıram. Şey var idi bir dəfə. Bilmirəm nə vaxtsa belə bir hadisə olmuşdu, hə. Deyəsən kimsə gəlmişdi bizə, hə. Anam mənə demişdi ki, deyirəm ki, anam evdə yoxdur. Getmişdim demişdim ki, anam deyir ki, anam evdə yoxdur. Mən o qədər axmağam ki, yediyim yeməyi axıra qədər yemirəm. O yemediyin hurmalar gəlir səni tırmalar. Mən o qədər axmağam ki, Telegramım var. Telegramın nə məqsəddən istifadə elədiyi bilmirəm, ancaq yəni inşallah sadəcə dərs məqsədli və ya bəzi kanallara girmək üçün istifadə edirsən. Bu bayaq soyuğu ilə qızı ver bu. Rəşd kimi. Rəşd də yuxarıdadır bu arada. Mən o qədər axmağam ki, günü 24 saat olduğuna inanıram. 23 saat 56 dəqiqə adımı gizlədərsən. Sən kim deyir ki 24 saat deyil, 23 saat 6 dəqiqədir, 56 dəqiqədir. Bu bir də araşdırdım, gözlə bir dəqiqə. Tam dönməsi tam olaraq 23 saat 56 dəqiqə sürer. Ancaq günlük yaşamda bu şey yuvarlanaraq 24 saat. Adam düz deyirmiş. Mən o qədər axmağam ki, bunu araşdırıb sonra cındır çıxıram. Mən o qədər axmağam ki, tualetdən çıxandan sonra sifonu bas. Ay ziblə. Sən o qədər axmaq deyilsən. O qədər mınlarsan ki, belə bir şey edirsən də kanka, sən öyle deyirəm. Mən o qədər axmağam ki, fiquru bəyənirəm. Sonra görürəm başqa fiqur o fiqurdan 12 manat bahalıdır. Mən də bahanı gedib alıram, nə olar adam çıxsın, komissiyaya yazıram. Sən ailəvi çətin vəziyyətə salmağa mı çalışırsan, yoxsa həqiqətən də başın mı çatmır? Başa düşmədim sən nə etməyə çalışırsan. Mən o qədər axmağam ki, elə bilirdim ki, pişiklər bölgəndə pələncə. Bunu oxumadım, deyəsən oxudu baxmam. Mən o qədər axmağam ki, telefonun kodunu unutmamaq üçün anamla eyni eləmişəm. Anam da qəşəng-qəşəng sənin telefonuna girir, olur zor. Mən o qədər axmağam ki, hər dəfə bildiyim dərsləri təzədən təkrar oxuyuram ki, imtahanda kəsilməyim, amma yenə də kəsilirəm. Bəli, bu tam olaraq bir axmaqlıq göstəricəsidir bəlkə də. Mən o qədər axmağam ki, xalam oğlumun tumuşunu satmışam. Bu realdır. Yox qaqa, barsa adam. Mən o qədər axmağam ki, Google keçmişimi silmirəm. Siz bilə qalsın, Google keçmişinizi silmirsinizsə, əgər sizin də gələcəyiniz rəşid kimi ola bilər, həqiqətən deyirəm. Buna görə də Google keçmişinizi silməyi unutmayın. Rəşid səni maraqladı. Tam Rəşid adı çəkmiş. Mən Rəşid oldu. Mən o qədər axmağam ki, 9 yaşıma kimi Metakayagil izləmişəm. O günlər də var ha. Yardım eləmək üçün uşaqların evinə getmişdik. Yardım eləmək deyəndə sevindirmək üçün də. Güya da heç sevinmədilər. Bizi görəndə daha çox qorxdular. Nəysə də uşağın 5 yaşı, 6 yaşı var idi. Metakayagil izləyirdi Allah. Sonra uşaqların beyni niyə silinir? Niyə uşaqların beyni xiyar olur? Mən o qədər axmağam ki, axmaq olduğuma etiraz edirəm. Çox məntiqli bir etirazdır. Xoşuma gəldi. Çünki çox axmaq insanların elədiyi şeydir bu. Mən o qədər axmağam ki, eyni köhnəsi 8 dənə var, qara köhnə. Nə demək istəyirsən? Başa düşmədim. Nə demək istəyirsən burada? Kimə söz soxursan? Mən söz soxursan, sən mən başa düşmədim. Gəl bura. Mən o qədər axmağam ki, bura yorum yazıram. Bura yorum yazan hamı ən ağıllı insanlardır mənim fikrimcə. Çünki gəlib gizli adamlar dəstək verənə qədər mənə dəstək versin yəni. Zor deyil. Məncə zordur. Məncə zordur, özüdür. O görə tez abunə olub kart müəllim adam. Mən o qədər axmağam ki, dərs oxuyanda xəyallara gedirəm, düzənləmə. Mən o qədər axmağam ki, mahnıya qulaq asanda özümü editdə hiss edirəm. Əslində baxanda var ha. Belə şeylər çox adamın yaşadığı şeylərdir də. Bəlkə də belə bir dənə də video çəkmək olar. Videonun axırında gözləyin, ona görə də sizə verəcəm görəvi yorumlar qismində yazmaq üçün. Mən o qədər axmağam ki, kitabımı açıb qoyub gedəndə bütün öyrəndiklərimi unudacağımı düşünürəm. Yalan olduğunu bilsəm də edirəm. Bir dəqiqə Allah. Unudursan yoxsa unudacağını düşünürsən? Bu nə mifdir, nədir bu? Mən nə bilim sən unudursan yoxsa unutmursan. Unutduğu bilsəydim axmaq olduğunu düşünərdim. Prosta indi bilmirəm də, yəni söhbət nədir. O qədər axmaqçı o dəqiqləşdirdim. Çox məntiqli idi. Mən o qədər axmağam ki, faizim 90 aşağı olanda kimi zərtqiya taxıram, hələ bəzən 92-93 olan. Bu arada belə insanlar var ya bu arada. Heç dözə bilmirlər ki, telefona zərtqası olmasınlar da. Sonra niyə batariyam şişdi, sonra niyə batariyam partladı, sonra niyə öldü. O yüzden 20 dəfə yazıb bir dənə yorumlar var belə. Mən o qədər axmağam ki, yatanda başıma salafan keçirdikdən sonra onu deşib yatıram ki, ağcıqanadlar mənə düşməsin. Amma məncə bu çox ağıllıca bir şeymiş ki, bu arada. Axmaqla nə əlaqəsi var bunun? Bu pis tərəfi bilsinlər. Ağcıqanadlar insan, oy Zibli Raşid beynin töküsü. Problem bilsinlər. Ağcıqanadlar sizi dişləməsə belə, onun səsi belə sizin yatmağınıza icazə verməməyə kifayət. Cümlənin bu qədər yəni dolay yoluna başa salmaq yoxdur. Rəşid gəldi uşaqlar, Rəşid, əsgərlikdən gələn Rəşid, zibilə qalsın. Yerdən tapdığı köynəyi əynindən keçirdib gəlib, qırış-qırış. Zibilə qal, zibilə qal. Ay zibil, tavlupa. Yığırıb pradiyaqlar vestisi. Paylaşacağam. Mən o qədər axmağam ki. Bir dənə axmaq olduğunuz bir dənə
xatirəsi danışım mən. Axmaq oldum. Hə. Qarşıdan bir tutan yiyib Hə, gəl abi. Hünlər girdi sən. Mən belə axmağa ki, dostumun mənim arxamdan danışan biri ilə dostluq edirəm. Sən xiyarsan ya, axmaqlıq bunun yanında yaxşı da, yəni. Bu rəşd edir burada bilirsiniz. Ya yani. Və yaxud cümləni oxuyuram, eşitmiyorum. Rəşd o qədər axmaqlıq ki, belə eşitdim cümləni. Kulaklarında problem var da cevap işliyor. Deyir ki, mən o qədər axmağam ki, fərəc. Yaxşı da, bəsdirin də la. Sən nitər adamsan, Görürsən o kadar. Gelib başqa fake hesabına gəlib belə şeylər yazırsan mənim kanalıma. Belə şey Ne var. yazmış? Kız diyorsan baba evi var. Mən elə axmağam ki, soyucunu açıb boş-boş baxıram. Bu mən də eləyirəm bu arada, bu da eləyir. Rəşid saqqalına var hə. Al 16 kilo. Ha bunu yalnız oldular bilər də. Ha. Ziblə qalsın ha. Bunu O yalnız zibil. oldular bilər. Bunu birisi yazmıyorum ha. O şığı alır ha. Ya yanır. Şapalı şoğuqa bıraxarsan. Ay zibil. Ben hediyem tümlük var ha. No var. Qaçdım oldu. Rəşid olmadı. Hangi 5 də var? mat idi, 10 mat değil bu. 5 mat çıxdı. Sən 5 manat çıxmamışdı bu. Peşman var bəzi vaxtlar. Mənə çıxmışdı 5 manat. 3-4 dərəcə almışdım 5 manat adama. Allah 7 mat eli yapıyorum. Bu sefer götürmeden yapabilirsin. Ay sən 13% kimsə sənə verir və sən yanılın da anladın da bizə kanka. Nətər yox. Uşaqlar həmin videoya baxmayıbsınızsa, gəl buradakı linkdən baxın bu arada. Ha. Video bu arada qarma-qarışıq yerlərə gedir sən. Uşaqlar 3 nəfər, 4 nəfər, 5 nəfər nə tipdə video çəkə bilər? Onu da yorumlamaq istəyirəm. Bizə həqiqətən fikir lazımdır. Çəksək çəkərik. Ay o silah şey var atışmadı. Qardaşım YouTube ona icazə ver. YouTube mən qaldırıb çırpa yerə elə şey paylaşdı bana. Harun Məmmədov paylaşmışdı bu arada. Çox da izlənməyib bu arada. Harun'da izlənmirsən mən niyə izləyirəm? Korku eve gelir ha. Qorxu evinə getmiyorlar bu arada. Sən istəmədin də getmək. Ben de vaxt Dedim qorxuram, tutarım, batıraram dedim. Yok öyle istemiyorum. Ha, Kızlar fast ya değil mi? Ben soğuk sürem bu şimdi. Boğazım şişirdi. Ama şuraya kallam ha. Ama çay içirəm hem susuzluğum gedir. Hem de Suluğum gedim necə bütünlər? Rəşmə başladı. susuzluğum dedim ha. Suluğum dedim. Susuzluğum Suluğum dedim. 5 dəqiqə arxa çəkim baxır rəşdədir. Kayıt da var da məsələn. Mən inşallah bu video bu qədər. Ümid edirəm sevdiyiniz bir video olmuşdur. Bu səfər yorumlar qisminə mən o qədər cındıram ki, nöqtə ardını siz tamamlayın. Yorumlar qisminə yazın onu. Gözlerim basma dedim O ha. qədər cındıram ki, rəşdən VS ata bilər. Mən o qədər cındıram ki, Rəşid kimi bir adamdan eyni video çıxıram. Gələcək videoda görüşmək üzrə. Sağ ol.